Seçki yaxınlaşdıqca Ermənistanda daxili siyasi vəziyyət gərginləşir. Namizədlər bir-birini ifşa edir, hətta şəxsiyyəti alçaldan, küçə jargonlarından istifadə etməkdən belə çəkinmirlər. Əsas mübarizə isə iki namizəd. Hazırda Ermənistanın baş naziri vəzifələrini icra edən Nikol Paşinyan və eks-prezident Robert Koçaryan arasında gedir. Qallab Beynəlxalq Assosiasiyasının keçirdiyi yeni sorğunun nəticələrinə əsasən Robert Koçaryan seçki marafonunda cüzi fərqlə öndədir. Bundan əvvəlki sorğuda isə 2% fərqlə Nikol Paşinyan öndə idi. Hazırda Ermənistanda seçki qabağı təbliğat təşviqat kampaniyası ilə bağlı mərkəzdən qaçma meyilləri hiss olunur. İrəvan və ətrafında daha çox seçicilərlə görüş keçirilmir. Görüşlər daha çox regionlarda, insanların gələcəklə bağlı naümid olduğu ərazilərdə həyata keçirilir və Zəngəzur hazır ki, durumda seçkilərin episentridir. Və bu vəziyyətə gətirən daha çox Nikol Paşinyan oldu. Nikol Paşinyanın Zəngəzur bölgəsinə səfəri zamanı onu vətəndaşlar təpki ilə qarşıladılar, onu qovdular və bundan istifadə edən Robert Koçaryan seçki qabağı təbliğat təşviqat dövründə ilk səfərini elə Zəngəzur bölgəsinə etdi. Robert Koçaryanın təsis etdiyi Hayastan siyasi alyansı 3 qrupdan ibarətdir. Onun liderliyi Robert Koçaryandadır. Digər tərəfdən o yanına radikal meyilləri və baxışları ilə olan Daşnak Sütünün lideri İşxan Səqətəliyanı çəkib və digər tərəfdən onun yanında həm də Vahi Akopyandır. O siyasi partiya rəhbəridir, Dirçələn Ermənistan Partiyasının. Lakin keçmişdə Zəngəzur bölgəsinin qubernatoru olub. Bölgəni yaxşı tanıyır, insanları yaxşı tanıyır və ilk səfərin ora edilməsi də müəyyən qədər dividendlər qazandı. Lakin biz həm də o video görüntüləri gördük ki, Gorus-Qafan yolunun 21 kilometrinin Azərbaycan nəzarət edir və orada Azərbaycan bayraqları dalğalanır, həmən bayraqları Koçaryana göstərdilər. Digər tərəfdən bu gedişin edilməsi də Koçaryanın reytinginə işlədi. Politologlar düşünür ki, Nikol Paşinyanın reytinginə mənfi təsir edən əsas məqam hazır ki, gərgin durumda onun qərbə səfər etməsi, Paris və Brüsseldə bir sıra görüşlər keçirməsi oldu. Bu, həm Rusiyanı qıcıqlandıran amil idi, həm də Paşinyanın geosiyasi orientirlərini daha çox qərblə müəyyənləşdirməsi, qərbin təsir obyektində olması fikirlərinin təsdiqi idi. Qərbin dəstəyini almağa çalışan Paşinyan daxildə, əsasən də regionlarda reytingini itirdi. Lakin buna baxmayaraq, seçkilərə qədər hər şey dəyişə bilər. Nikol Paşinyan ayın 18-də Koçaryanı və ilk prezidenti Levontov Petrosyanı debata çağırmışdı. Onun hər ikisi bu debatdan imtina etdilər. Bu amili də öz reytinginə istifadə edə bilər. Paşinyanın 44 günlük müharibə ərzində onun partiyasında və deputat mandatı qazanan parlament nümayəndələri arasında istefalar müşahidə olunsa da komandasında sarsılma var və fikir ayrılığı seçkilikləri var. Eyni zamanda hərbi müdaxilə və Onik Qasparyanın hərəkətlənməsi hərbiçilərin etimadını sarsıdıb. Eyni zamanda kilsə ilə münasibətləri çox pisdir. Çünki kilsəni demək olar dövlət idarəçiliyindən sıxışdırıb çıxartmağa çalışan Nikol Paşinyan bunun dezavantajını indi yaşayır. Çünki Ermənistanın katolikosu da müxtəlif fikirlər və mesajlar ötürür cəmiyyətə və bir sıra ekspertlərin fikirlərinə görə kilsə dövlət içində dövlətdir Ermənistanda və ictimai fikirə çox ciddi təsir göstərir. Digər mənfi təsir göstərən Nikol Paşinyanın reytinginə məsələ də Ermənistan diplomatiyasıdır. Ara Əvəzyan istifa verdi, onun müavinləri də istifa verib və hazırda Ermənistan diplomatiyası başsızdır və bir ölkənin xarici siyasətinin funksionerlərinin olmaması onun vətəndaşlarında da gələcək xarici siyasət vektorları ilə bağlı böyük naümidlik formalaşdırır və ona görə də bu da mənfi təsir göstərir. Çünki ölkənin müdafiə sənayesi tamamilə dağılmış vəziyyətdədir. Müharibə nəticələrinə görə itirilmiş texnikanın, əskəri qüvvənin toparlanması uzun illər alacaq və yox səviyyəsindədir. Üstəgəl də xarici siyasətlə bağlı gələcəklə bağlı müxtəlif fikirlər yoxdur. İnformasiya müstəvisində Rusiya meyilli sosial mediada, Telegram kanallarında, ənənəvi kütləvi informasiya vasitələrində Koçaryanın dəstəklənməsi, onun təbliğatının aparılması da sosioloji sorğuların nəticələrinə təsir edir. Paşinyan isə əksinə informasiya müstəvisində öz rəqibinə uduzur. Rusiya kütləvi informasiya vasitələri Nikol Paşinyanın səhvləri üzərindən öz PR-larını qururlar. Bu da təbii ki, qarşı tərəfin reytinginin yüksəlməsinə səbəb olur. Lakin seçkilərin nəticələrinə gələrkən mən belə düşünürəm ki, ilk turdan nəticələr müəyyən olmayacaq. Nikol Paşinyan bir hədəf kimi
öz seçki qərargahına bildirib ki, biz 60%-dən çox səs toplamalıyıq ki, kabineti formalaşdıraq. Digər səs faizləri onu maraqlandırmır, əsas qalibiyyətdir. Lakin onun qalibiyyəti hansı faiz nisbətində olması da böyük maraq doğurur. Əgər 50%-dən çox nəticələrlə seçkilərdə qalib gəlsə, onda qarşıda böyük bir müxalifət olacaq və o parlamentdə daim ona təzyiq göstərəcək. Qanunların müzakirəsi, qəbul olunması, müxtəlif məsələlərlə bağlı debatlar keçirilərkən onda müxalif cəmiyyə daim Nikol Paşinyanı pressing altında saxlayacaq və onun partiyasını. Politoloqlar qeyd edir ki, hakimiyyətə kimin gəlməsindən asılı olmayaraq, həm 10 noyabr bəyanatının, həm də cari ilin 11 yanvarında imzalanmış üçtərəfli bəyanatın implementasiyası məcburi xarakter daşıyır. Zəngəzur dəhlizinin açılması, bölgədə nəqliyyat və kommunikasiya xətlərinin bərpa olması ilə bağlı Rusiya tərəfi kifayət qədər ciddi mesajları Ermənistan ictimaiyyətinə göndərmişdir. Bu, həm Xarici İşlər Naziri Sergey Lavrov səviyyəsində, həm də üçtərəfli işçi qrupda Rusiyanın nümayəndəsi, Başnazirin müavini Aleksey Averçukun açıqlamalarında göstərilmişdir və kifayət qədər böyük rəsmi şəxslər Rusiya tərəfindən Ermənistan establishmentinə elə mesaj göndərdilər ki, bu koridorlar açılmalıdır. Bu, məcburi xarakter daşıyır və Robert Kaçaryan da öz fikirlərində artıq yəqin edib ki, bu nəqliyyat kommunikasiya xətləri açılmalıdır, bunun başqa variantı yoxdur. Digər tərəfdən Nikol Paşinyan bu bəyanatlara imza atan şəxsdir. O, bu məsuliyyəti dərk edərək bu adımı atıb. Hazırda Ermənistanda seçkilərin daha çox iki namizət arasında getdiyini və elektoral bazanın iki cəhbəyə bölməsini nəzərə alaraq daha çox bölgədəki dayanıqlı sülhün təmin edilməsi və eyni zamanda xalqın rifahı nöqtəyi nəzərdən Nikol Paşinyana meyil göstərən şəxslər daha çox əksəriyyət təşkil edir. Digər tərəfdən nəqliyyat kommunikasiya xətlərinin açılması ilə bağlı məsuliyyəti üzərinə götürən Nikol Paşinyanın tərəfdarları məhz bu nəqliyyat kommunikasiya xətlərindən ölkənin iqtisadiyyatı və xalqın rifahı üçün gəlir qazanacağını düşünən şəxslərdir. Qeyd edək ki, Ermənistanda keçiriləcək seçkilərdə 23 partiya, 4 siyasi blok iştirak edir. Əsas mübarizənin başnazir vəzifəsini icra edən Nikol Paşinyanın rəhbərliyi etdiyi Vətəndaş Müqaviləsi Partiyası, eks-prezident Robert Koçaryanın rəhbərliyi etdiyi Ermənistan bloku, eks-prezident Serj Sarkisyanın dəstək verdiyi Milli Təhlükəsizlik Xidmətinin sabiq direktoru Artur Vanitsyanın rəhbərliyi etdiyi Mənim şərəfim var bloku, biznesmen Qaqiq Saruskyanın rəhbərliyi etdiyi çiçəklənən Ermənistan partiyası, habelə Edmun Marukyanın rəhbərliyi etdiyi İşıqlı Ermənistan partiyası və eks-prezident Levon Terpetrasyanın lideri olduğu Erməni Milli Konqresi partiyası arasında gedəcəyi barədə proqnozlar artıq özünü doğrultmağa başlayıb.